Uygurda yerden planı, muhacirətki Uygurlar yol qovatqan türlük məsələ. İhtiyac və qiyinçiliklərini həll qilish üçün oturğa qoyulğan pidailik planıdır. Bu plan heç bir hökumət, təşkilat və dövlətki bağlanmağan bolub. İştirakçılar pidailik, xalislik və səmimiyyət bilən Uygurlarqa iqtisad, iqtidar və ilimlərini sərib qilib yardım qılıdı. Oqş yardım türün. Anıtıl və marib. Nəşriyatçılıq türün. Muhtaclar və yetimlər yardımı, fidailik mükafatı, ciddi qutquzuşdurun. Assalamu alaikum, minə ismim Süməyyə. Minə ismim Nəvər. Biz Uyğur Yavaqçısının oxuş mükafatı ilə əlbəqatımız. Assalamu alaikum, minə ismim Məhməd Toxtatavullah. Mən hazır Türkiyədə siyasət və xalqara münasibət kəsbədə maqasızlıq toxuvatı mən. Mən ötkən 2 yıldan bu yan izcil Uyğur Yar fondudan oxuşlardan pul elib geldim. Bizning məşu dava yolu da ta hazır qadar puttirab, aldıq ilgirab minişimizdə birdən bir yardımlı bolib atqan Uyğur Yar fondu. Sizlərinin qolışınlığa ehtiyaclıq.